Salam değerli izleyicilerimiz, hamınızı hoş gördük, hamınızı yeni bir gündə salamlayırıq. Bugün sizə Yasamal rayonu Yeni Yasamal qəsəbəsinin düz mərkəzində yol qurağı, yeni tikili 12 mərtəbəli binanın ikinci mərtəbəsində 105 kvadrat ümumi sahəyə malik qanuni 3 otaqlı yelçəkər bir mənzili təqdim edəcək. Təqdimata keçməzdən öncə kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın. Mən sizə mənzili təqdim edəcəm. Videonun sonunda qiymət haqqında da məlumat verəcəm. Giriş hissəmizdən mənzilə daxil oluruq. Giriş hissəmizdir belə. Tam təmirli bir mənzildir. Ev sahibi özü üçün təmir edib, yaşayıb və hal-hazırda satmaq qərarına gəlib. 105 kvadrat ümumi sahə və qanuni 3 otaqdan ibarətdir. Burada mənzilimizin mətbəxi yerləşir, qonaq otağımız, yataq otağımız, birinci sanitar qovşağımız, solda ikinci yataq otağımız, burada isə ikinci sanitar qovşağı yerləşməkdədir. Soldan sağa doğru olaraq mən otaqları sizlərə təqdim edəcəm. Burada mənzilimizin birinci sanitar qovşağı yerləşir, əzizləyicilərimiz. Mənzilin təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunub, yəni ev sahibi özü üçün edib. Çox gözəl proyekti var evimizin, binamız da çox gözəl binadır, düz yol qırağı binadır. Binamızın həyəti, yəni uşaq meydançası, qarajı, hər bir şeyi var, qaz, su, işıq da daimidir. İstilik sistemimiz kombidir, otaqlarımızda bateriyalarımız var. Bura böyük yataq otağımızdır, əzizləyicilərimiz. Belə bir geniş yataq otağımız var, çox genişdir otaqlarımız. Yataq otağımızdan da eyvanımıza çıxışımız var. Tam təmirli bir mənzildir. 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Qanuni 3 otaqdır. Bütün otaqlarında pəncərəsi var. Giriş dəhliz koridor hissədəndir. Burada isə mənzilin geniş ölçüyə malik hamamı yerləşir. Aksesuarlar mövcuddur. Yəni gördüyümüz kimi yelçəkər mənzildir. Həm bu istiqamətə, həm də bu istiqamətə baxışı var. Yayda burada çox da kondisioner işlətməyə ehtiyac olmayacaq. Burada uşaq yataq otağıdır. Yəni gördüyümüz kimi bu otağımız da çox genişdir. Hər üç otağımız geniş və işıqlıdır. Tam təmirli bir mənzildir. Düz yol qırağı binadır mənzilimiz. Burada isə mənzilimizin qonaq otağı yerləşir. Belə standart ölçüyə malik qonaq otağımız var. Gördüyümüz kimi bütün otaqlarımızın girişi koridor hissədəndir. Burada isə mənzilimizin geniş ölçüyə malik mətbəxi yerləşir. Yəni mətbəximiz isə çox genişdir, işıqlıdır. Mətbəx mebelimiz ev sahibi tərəfindən qoyulub. Bateriyalarımız var. Mətbəximizdən eyvanımıza çıxışımız var. Həm qonaq otağından, həm mətbəxdən, həm də böyük yataq otağından eyvanımıza çıxışımız var. Mənzilin proyekti də ideal proyekti sahibdir. Qanuni 3 otaq 105 kvadrat. Yəni ümumi sahə 105 kvadratdır. Yəni mənzilin İçərisi də 105 kvadratdır, heç bir itki yoxdur. Yəni, proyekt ideal proyektdir. Mənzil haqqında ümumi məlumatı qeyd edim, əzizləyicilərimiz. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsində, düz yol qırağında, tam mərkəzdə, 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 105 kvadrat ölçüyə malikdir, qanuni tutardır, tam təmirlidir. Ev sahibi özü üçün təmir edib, bir müddət yaşayıb və hal-hazırda satmaq qərarına gəlib. Mənzilimizin qiyməti 130 min manatdır. Daha dolğun və ətraflı məlumat üçün aşağıda qeyd olunmuş əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Buyurun, sağ olun, Allah alana və satana xeyir versin.